kanala abunə olmağı və bildirişləri açmağı unutma. Amıq, bu dəqiqə coach məndə Şaxta baba paltarı geyinib. Və ənənəvi salamlama millət. Kim salamlayır? Salam dostlar, mən Septem. Yo, Septem, mənim sənə hesabım axsan. Bu isə Babaş və... Əfsanəvi Left 4 oynayırıq çox salı istəklərə əsasən. TT bizimlə yoxdur. TT bizdə biznesmen olub gedib. TT bizi saymır. Zarafat eləm təbii ki. TT prosto vaxtı yoxdur. Hə. Kanalda keçən dəfə bilmirəm harada qalmışdıq o vaxt. Köynə Hə, və общем, qısa bir dənə özət verim. Köynə kanal var idi. Bundan daha eyni adlı başqa bir kanal var idi. Hansı ki ölmüşdü. Təzdən açmışam onu. Hə, və orada biz Left 4-də qalmışdıq. Hardasa bilmirəm harada qalmışdıq yadımdan. Çıx, ona görə təzdən oynayırıq. A, mən oyuna girəmirəm. Niyə? Deyir oyunda problem var. Nə? Çox bilə. Qoyma, mindi, sürdü, apardı, əyləndi. Hə, nə danışırdım? TT, deyirdim biznesmen olub. Hə, TT biznesmen olub deyə başı qarışıqdır. Hə, gəl bu izə. Hə, amma... Ay, sağırtıdan gəldilər. Sən demiş, The Forest-dən sonra idarəni şey eləmişəm, yadırqamışam. Caps Lock, Shift-i basa saxlayıram ki, qaçacam. Hə, Allah haqqı qalır yavaş ki. Sən əməl də baş elədim birinci. Alışqanlıqdır bu. Hə, və общем, Advanced çətinliyində oynayırıq. Ay, bliya! Dalbaya mı? Onda molotov atışı idi. Niyə? Həyatda ən bədbaxt molotov atışı idi. Nəysə, molotov... Mənə burada qısdırıb təcavüz edirlər. Harda? Qaçıram. Gəlirəm, babaş. Ölməyəsən, ölməyəsən. Hamısı özüm təmizədim, uğraşdı. Yerin, doy. Halal isə, bax, sizdə bir də qarrıqdır buralar. Yox. Deməli, mən modlar yüləmişəm. Qarrıq modu var məndə. Bir də ki, komandamız... Eşdirik, sən eşdirik. Əsas səndə qəşək olsun. Ədə, yəni, səfərqi yoxdur. Əcə, o da girib çıxdı. Baxarsınız özünüz kanalda. Hə, və общем, bu dəfə TT yoxdur, amma kimlə oynayıram? Noah'la... Noah. Magna. Uyurlar, kitarın. Noah. Kitarın babası şeymiş, ha. Kitaradır, adı bir silahdır. Saç. Silah da deyil. Amıq, həmişə eləmək istəmişəm ya, kitaranın kimisi təfəsinə çırpmaq. Oy, bülə, çart. Amıq, mən yenə həmişə çaşıb kontrol vururam, ya. Nəsə, pis səs eşitdim. Çox olanda deyərsiniz, oy, bülə. Elə qələt nələ? Dax, burada güllə var. Dilqəm, avtobuzların ortasında mənə zorluyurlar, hə. Gəlin, sanki sən dilqəm səni... Roşel gəldi. Gəldim, arxamdan vururlar. Mənim də counter vururlar. Amma Advanced-da qoymamalı idi, qeyblə. Neçə ildə oynamırıq bu oyunu, 2 ildə oynamırıq. Ölə, mən də babaşın üstünə yanına qaçmağa çalışıram. Bir də baxıram arxamdan, bir də tupu mənə yavaşlanır. Fil gəlir, oğlaşda fil gəlir, fil səs eşdirəm. Nə fil, ha? Fil gəlir, tank. Hanı tank? Amma hələ 50 metr getməmiş, 100 yaptıç qalan işlətmişik. Mən işlətməmişim, Murat, məndə hər şey var. Amma 2 ildir bu oyunu oynamıram, ətaq elə bil yeni bir oyuna girmişəm. Niyə mənə üstümə qatsın, tupu yaxında vardı o buraya. Zombi də burad, indi qınama. Hələ onun beyni yoxdur, ona heç ona söz olamayır. Zombi deyib, qınama bizi, nətər idi dalı. Tecəm bu mahtına qutarır Allah aşkına. Yetim, bir şey eləyəcəm, amma mənə dövün, nə olar? Yox, maşın vurma. Belə onu eləməsdirəm. Yox, amıq, o vəziyyətdə deyilik. Eylənmək vəziyyətində deyilik, bir də təcavüz edirlər bizə. Ay, bələ! Gəl burdan! Aha, qustular, mənə də qustular. Amıq, 2 ildə oynamayıb, Advanced-da girmək nə idi, bax, sizin sözünüzə qulaq astım. Zoydu, hələ Realist-də girsəkdə daha zorlardı. Ə, vəbşə, mən öldüm bəllə. Boldu, öldə prasırat elədim. Allah, mən yolləm. Gözlə qaldıracam. Ola. Fuh.
Nə fuh, canım yoxdur. Raşel, gəl canını doldur mənim. Gəl də və, gəl də və. Doldur Raşel, doldur. At. Başardısan sən. Babaşa bax, içəridəcə şeylər rahatdır. Amma bu tərəfdən qalxırlar. Mağ, mağ, bu tərəfdən qalxırlar. Səfiyədən gələcək. Reklamın üstündən gəlməli idi. Amma burada yer var onsuz da keçməyə. Narahat olma. Ona görə yer var, bir də yerə yıxıldız gəldiz. Materiya çatdı. Mən də burdakı bütün dərmanları hitdirəm. Ox, ox, ox. Amma nə qədər axtarsan da dərman bu dəyə mən də tapdım dərman burada. Harda tapdınız? Necə tərəf yuxarı çıxdınız? Pləkən, pləkən bura, pləkən. O niyə buradı? Nə bilim. Bu ölmür ya Papadaniyə. Buna bax. Kim ölmür ha? Dərman tapıb sımadı indi mən də var. Ay başıma. Gəldim, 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 gəldim. Heç yoxdur. Charger başıma dolandı abi. Qaçın. Qaç. Dərman tapsaz deyim də nə olar? Başdır, başdır. Ölmür. Aha, nəsə tapdım. Gəlin bu tərəfə. Defibrillator tapdım, ola. Abi aşağı düşdüm. Mən tap Ay ölmürlər ya bunlar. Bir iki görlə. Bildiyin ölmürlər. Düşürəm yanına. Öldüm, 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 öldüm. Gəldim, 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 gəldim. Поднимай свою задницу. Niyə də bax, niyə? Maraqlı olsun. Hell no. Daşdı mı? Çık. Bir şey deyim sizə, bir dənə adi zombini belə öldürəmiriksə, yəni zombilərə yıxılırıqsa. Vurma, qətiyyən. Vurma, siqnal eləmir. Niyə? Çünki hər maşında deyil, qırmızı siqnal. Mağlı olsun nədir? Ay, dartdı, apardı dilqam. Ay, bu dilqamın məndən hesabları var, keçmişdən. Millət, dilqam burada mənlə əylənir. Vurmayın zombiləri, zombiləri vurmayın, zombiləri vurmayın, yazıqlar, vurmayın. Roşer qaldırdı sən. Mən bir adam babaşı vurdum. Fubla. Sözə bir yerdə durmaq olmaz, yoxsa üstümüzə sürü gəlir. Ha, bomba attım. Daha önce bundan sonrası mən bilmirəm. O evlə nəsə... Mən opsiya aktetika işlətmədim ha. Siz samısın işlədən. Ux, yaxşı, gəlir. Mən tabletka. Bələ, tankdı, nədir bu? Tank, sən öl. Mən də aşağı düşdüm. Mən yuxarıda təkəm mənəm. Hunter, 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 Hunter. Mən öldüm, qaqa, mən öldüm. Mən düş aşağı, düş aşağı, sürüş. Anda sürüş, amma tank mənim. Tank da sürüşdü. Doluş bir yerinə. Amma tank səndən yaxşı əylənir. Əylənmək nədir, qaqa? 28% zanım qaldı. Eyb yox, ölməzsən. Düş aşağı da. Ay aşağıdan fısa öldüm mən, fısa öldüm, öldüm. Yanıram mən, yanıram. Yanacağım mən. Tez ol, köməyin öldü mü? 170 səkcə. Amma burdan biri məni kanalizasiyada boğur. Qaqa, yox. Öldü səkcə. What the fuck? Brat, mən sizə deyirəm, 2 il oynamayıb da risk advance seçməyimiz. Realist qoymur. Yaxşı, normal qoy, amma realist qoy onda. Gəlin, gəlin, gəlin. Nəsə pıxı səsdə... Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Ay bilə, arxadan gəldilər bu bilər. Ay bilə, ooo, Joker, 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 Joker mindi, çapdı. Niyə vuramıram mən bunu? Dəyməz bura. Ay, Rochelle orada hamınız qoyub getmişsiniz amma. Mən kim qoydu? Sefton mənə qoyur, sağ ol. Nə, Rochelle, Rochelle sən amıq. Uzaq, sən ma qoydun, ey ma, ma dəyirdi sən yüklən. Sağ harda dəyirdi, amma keçsən qabaqda belə yox. Sən öl dəyirdi, sən öl dəyirdi. Həm oddan çözün öl, ola bilər. Zehirmə də deyilsiz. Canı da götürdüm, dərmanı götürdüm. Baba, səhq qaçma, nə olar, təhq qaçma qabağa. İynə var burada, kim istəyir gəlsin, iynələnsin. Qoqam, mən damara vurmuram. 100% cəm var, uğraşdı, 100% can. Mən çoxdan da təbiyə keçmişəm. Qabağa qaçıb deyir 100% can var, 100% can. Döyüşə döyüşə qaçıram, lan bir tüpürcə öldürmüşəm, bir bomba, bir də Joker. Az yaxşı. Aylə, mən sən sən yaxşı. Haa, millət. Təfəndəki Joker kimi öldürdü. Sonra babaş deyir ki, şeydi, mənə dilqəm apardı, dilqəm apardı mənə. Dilqəm apardı, məni klas eləyin. Sən də eləyirsən də olubdur, forslama burada. Hamı eləyir, hamıq. Məndən başqa, sən hamıdan, sən hamıdan betər edirsən. Sən arvat səs çıxarsan, babaş.
Əslində çıxardım, daha maraqlı olur. A, dedim. Kim məni, kim məni apardı? Roşey, sağ ol. Aramızda kişi ilə də girir ki, şey, Roşey. A, bu oyunun şeyi versiyası zor deyib. Bir nəfər də gəlsəydi, şey oynardıq. Sniper var, sizə götürsün. Sırayla oynayırıq, yarış. Ay, bəlləyə düşdüm aşağı. Keçmək, o... Nə bilim. Mən aşağı düşdüm, yətər qalxın. Qalxmaq. Soğuk içinə. Gəlin götürün abi. O şey söhbəti burdaydı da Mag. Gəlin bu şey. Ucu part. Sniper var burada, sniper var burada. Hə, boş şeydir. Zış zış koymuşam, zış zışı götürün. Ay bile zombilə, zombi arxanda septim, zombi arxanda. Septim, zombi arxanda. Amma qu... Sən niyə beni çağırsan? Qucuma gəlirlər amma. Neysin, ne iş edirsən? Qucu qucu eləyirəm. Aaa, gəl charger, gəl gəl gəl. Ay bile. Bax qabağımdan dalbayob Mag. Çalışıram. Ay kimsən? Bu da zombi vardı, heç əziyyət çəkmədim onu çəkməyə. Partladı sönkü. Gəlin, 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 tez gidək. Nə qədər tez gitsə o qədər yaxşıdır. Gəl gedirik. Tez gəl, tez gəl, tez gəl. Aşağıda nəsə var, at, birdən, at, getdi. Ay kim vurur məni? Heç kim vurmur amma ki sən ayağının altına bax, poxun içindən gəlsin. Ay bilə, mən təkəm burada, təkəm, təkəm. Yeni bir şey görmürəm. Tək oldun, ya cüt oldun, hər halda onu eləyirlər. Fuh, 58%-dan. Gəl, nə gəlməcək, gəl. Uşaq kimi. Uşaq kimi ağlayanı görmüşəm. Mən sizin yanınıza getməyə çalışacağım, bləyə düşdüm yerə. Bləyə. Mənə niyə vurursan? Kim amıq? Zombi ilə. Neysə, arqamda heç sür zombi. Uy bləyə, uy bləyə, uy bləyə. Təsəsən onda çönür deyir, bağışda qaqa, baş səhv saldım, üzürü say. Belə küvən olduğunu bilmirdim falan, hayalsız. Amca bayağı bayaqda tulaq var çıxdı. Mən də bir tutdu. Gözlürsüz yalvarırım ala. Maqardadır. Ay mənim üstümə viç gəlir. Viç, viç, viç. Dalba yox. Bedmə mənim üstümə. Mən öldüm. Öldüm. Dedim yıxıldım mən. Roşel qaldırır mən. Harda saat? Ay nə gündəsiz anasız. Roşel Kırat, oğlum biz niye çok yanmıyoruz? Allah Roşin'e bak, sniper'le düz arka... Düz hıyarlı arkasına... Allah hakkı, siz oynayamırmışsınız. Kaka, özüm ölüm tapamadım sizi. Özüm ölüm. Çıxlar silerlisə mənim tarihi yoksa. Bir dəfə bir yavr olduq, bəsdir. Bir dəfə? Yaxşı, o bir seks. Az ya. Hadi gelin. Gəli nəyə, brat? Gəldim. Nəsə var orada maraqlı? Can paketi var. Başa apardı. Yox, yox, gəlin, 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 gecikmin, gəlin. Hay bura, mənim canım qaldı orada. Sevdim arxanda hunter. Öcək sənin arxandadır. Ay bilə yox. Niyə? Bax bax lazım idi masefdimi xilas eləmək. Qapını ört amma gələndə qapını ört. Ədis fuck you. Tak, kim arxada qaldı? Bax indi kimi minirlər. Amma başı oğullar indi kimi minirlər. Amma başına Roşel tək qaldı indi. Baba başa bir məsləhət görürəm, o tupu ilə bir yerdə qalmır, işte baş çıxıram. Aa, tupoy dediğin hayatımı kurtardı ye. Gökhan, mənim düz qabağımdaydı, məni şey, cadı boğurdu, heç nə eləmədi. Sağ ol. Ve aşağı düşmün, aşağı düşmün, aşağı düşmün. Tak, tam pritsellemeyi unutmuşum. Prosti, çok tübə sırlar, bratan. Nihatil. Düşün aşağı, babaş getdik. Septim, gəl. Gilliyəni vururam buradan.
Dilləndim, Mənim dilim onun dili qədər uzun deyildi, amma bacarmıram. Bacarıq deyil ki, o istedad. O bimi. Aha, yandırdısa çişmək olmaz, gözün yansın. Spreti şimdi götürdü səncə. Aa, şey var, yanan güllər var, gəlin götürəm bunu. Hani? Gözün qurumda olar. Tank gəlməlidir burada da bilirsin. Olabilir. Hani akotnik? Aldım zabı. Oyla. Tank, oyla tankdır adı. Ayo, bu alien tank deyil. Aşağı düşdük. Öldü. Aşağı. Gəlim. Vəngə sevinir deyil. Amma tank adı. Zadiya vuranı söymüşəm. Gəl bu üzə. Baba canın yoxdur sən, gəl sən sağaldım. Cadını öldürürük. Yox. Baba, gəl sən sağaldım, canın yoxdur. Niyə yox? Gəl öldürək. Amıq yoxdur, yox. Gəl öldürək. Niyə? Maraqlı olsun deyə. Baba, tərpənmə. O da sağlamsın. Mən start vermədim, bax Max start verdi onu. Nəyə start verdin? Switch-i amıq. Switch-i yandırdın, xəbərin yoxdur heç. Aha, öpürəm Max, öpürəm. Mən babaşı sağaltmağa çalışıram sən öl. Öpürəm, Switch-i kim vurdu sən canı? Murad, burada cadı var, yenə sağaltmaq, canı öldürün. Amıq, məni yıxdı üzəyə, cadı deyib kimsə vurduz. Baba, kömək elə tez, şey elə. Mən onu edirəm, sadə mənə elə. Baba, şükürə gəl. Neçə dedir, nəsə? Bayaqdan babaşı deyirəm, bir dəqiqə deyən qoy, sənin canını sağaldım. Şey, amma Roşu gələn üçün babaşı. Ona görə. Cadı gəlmişdi. Cadı gələn yerdə bir yerdə. Və cadını maq qaldırdı, bilət. Cadı da mənim üstümə gəldi. Ay, bəs gələmədim, əl çək. Harada? Təbii ki, maqa söymək üçün fürsəti qaçırmayacağım. Hanı güllə? Tapdım. Çox. Situasiyanı şərh edəməyəcəm. Kimdir mənə arxadan? Ay, məni kim apardı? Mənə apardılar. Şey, steroidlərdə oturan şey yapardı səni. Nə deyirlər onu? Bodybuilder bilə. Sən çox istəyən biri. Axotnik Roşel. Gülləm qutardı. Sadə yanda gəl güldə götür. Amıq tapanmadım. Yardım tapanmadım, kömək eləyərdim. Maşının siqnalizasiya işlədi, mən eləməmişəm. Ayo, bu maşına vurmayayım, bax bu maşına vurmayayım. Mən eləmədim, amma oca siqnalizasiya işlədi. Yo, işləmədi, maşına vurmayayım, bəs salam. Bax işlədi, deyir astarojniyə. Astarojniyə, vur. Astarojniyə, deyir, brad. Qorxdum mənə iş. Kim məni vurdu? Bu da belə qutardı. Ura! Hansı zonder götürüb canını uca istifadə edirdi? Mən deyildim. Birinci yerəm. Heç məlum nə deyirsiniz? Axırıncı yerəm mənə. Evet.